12-ci dərsin praktiki tapşırıqları ilə tanış olaq. Tapşırıq 1. Stokda belə bir məhsullarımız var və A sütununa yalnız və yalnız stokda olan məhsulları yazmaq olar. Yəni mən A sütununa qələm yaza bilərəm, dəftər yaza bilərəm, amma LC yaza bilmərəm. Bax, mənə belə bir bildirim verir. Bu məhsul anbarda tapılmadı, zəhmət olmasa bir də baxın. Çünki LC məhsulu mənim stokumda olmadığına görə imkan vermədi yazmağa və eyni zamanda həmin yazını mənim qarşıma çıxartmış oldu. Nəinki LC stokumdan kənar bir məhsul yazacağım halda mənə həmin yazı gələcək. Əgər gəlib mən həmin məhsulu stokuma əlavə etsəm və artıq gəlib A sütununa həmin məhsulu rahat şəkildə yaza bilərəm. Tapşırıq 2. Son bir həftə ərzində olan satışların cəmi mənə verməli qurduğum funksiya kombinasiyası. Yəni necə? Baxın. Son bir həftənin cəmi hər zaman mənim burada verməlidir. Yəni, əgər mən gəlib bura 13.06.2020 yazıb, enter kliklədiyim halda, bura bir 6500 yazıb, enter kliklədiyim, baxın, artıq buradan başlayaraq son bir həftə yox, sonuncu tarixdən başlayaraq son bir həftənin cəmin dinamik olaraq mənə vermiş olmalıdır funksiya. Tapşırıq 3. A sütununda təkrar dəyər yazmaq olmaz. Yəni, mən A sütununda Excel yazıb, A sütunun istənilən xanasında növbəti bir Excel yazıb, enter kliklərsəm, bu dəyər artıq yazılıb, yazısı mənim qarşıma çıxmalıdır, bildirimi və mənə həmin təkrar dəyəri yazmaq imkanı verməməlidir. Bu istəyər text olsun, istəyər number olsun, istəyər date formatında olsun, nə olursa olsun, hətta nöqtə belə ikinci dəfə qoymaq olmaz, mənim qarşıma bu bildirimi çıxarmalıdır və imkan verməməlidir yazmağa. Tapşırıq 4. Tapşırıq 4-də 2 hissə var. Demək, məhsul kodu bir hissəsində formalaşdırmalıyıq. Baxın, məhsul kodu 5 simvoldan ibarət olmalıdır. 5 simvolun ilk 4 simvolu mütləq rəqəm, son 1 simvol isə hərf olmalıdır. Yəni necə? Mən bura gəlib 6 simvolu bir nəsə yaza bilmərəm. Yoxlayaq bilərəm. Misal üçün, bu şəkildə bir yazı yazıb enter kliklərsəm, baxın, şərtimdən kənar olduğuna görə mənə imkan vermədi yazmağa. Çünki 6 simvoldan ibarətdir. İkinci şərtim o ki, 5 simvolun ilk 4 rəqəmi 4 simvolu rəqəm olmalıdır. Biri isə son biri hərf. Yəni necə olmalıdır? Baxın, bu şəkildə bir məhsul kodu formalaşdırmalıdır. Əgər mən gəlib 5-in də rəqəm yazsam imkan verməyəcək və yaxud da 5-in də hərf yazsam imkan verməyəcək. İlk 3-ün belə rəqəm yazıb son 2-sini hərf yazsam yenə imkan verməyəcək. Çünki bütün halda mənim bu məhdudiyyətində olan şərtlərdən kənara çıxmış oluram. Məhsul kodu iki hansı formada formalaşır? Baxın. Burada digərindən fərqli olaraq məhsulun kodunda simvol sayının fərqi yoxdur. Yəni, belə deyək də, bir sərhəd yoxdur ki, 5 olmalıdır, 6 olmalıdır. Amma kod ABC 651 formatında olmalıdır. Yəni, tre işarəsi ilə ayrılmalıdır, hərf və rəqəmlər. Baxın, postscript var burada. Deyək ki, tre işarəsindən əvvəlki simvollar böyük hərflər, sonrakı simvollar isə tək rəqəmlər olmalıdır mütləq. Yəni, bizim burada gördüyümüz bu hərflər hər zaman böyük hərflərdə yazılmalıdır. Bu rəqəmlər isə hər zaman tək rəqəmlər olmalıdır. Yəni, mən gəlib kiçik yaza bilmərəm. Gəlin, standart şərtimizə ödəyən bir şey yazaq. Baxın, 631 yazdım, enter imkan verdi. Əgər eyni şeyi kiçik yazıb, 631 yazsam, baxın, imkan vermədi. Və yaxud da DFG çıxılsın, 632 yazsam, yenə imkan vermədi. Yəni, böyük bir hərflər yazaq, tre, bir yazıb, enter kliklərsəm, baxın, heç bir fərqi yoxdur sayın. Sadəcə şərtimi ödədiyinə görə mənə imkan vermir ki, oraya həmin yazını yazıb. We'll be right back.